Ancaq Rəbbindən qorxanlara, Rəbbinə itaət eləyənlərə, Rəbbinə səcdə eləyənlərə, Allahın davasına qucaq açanlara, Allahın dininin bayrağını yüksəltmək üçün canı ilə, malı ilə çalışanlar, Rəbbindən qorxanlar, onlar üçün innəlləzîn yəxşavna rabbəhum bil qayb ləhum məğfirətu və əcrün kəbir. Allah onları bağışlayasıdır. Məğfirətu və əcrün kəbir və Allah Azze ve Celle onların əməllərinin qarşılığını heç təsəvvür eləmədiklərindən daha böyük verəsidir. O günahda aşırı gedən o qullarıma söylə, ğafur olan, günahları çox-çox bağışlayan, rəhman olan, rəhim olan Allahın mərhəmətindən, Allahın bağışlanmasından ümidlərini kəsməsinlər, Allah Azze ve Celle buyurur. Əlləzî xaləqəl məvtə vəl həyətə, həyat verən odur. Əgər Allah Azze ve Celle evlat verməsə, heç kəs evlat verə bilməz. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Salatu vesselamu ala Resulina Muhammedin ve ala alihi ve sahbihi ecma'in. Rabbi şirah li sadri ve yessir li emri ve halal uqdeten min lisani yefqahu qavli. Bizi his adımız yok için dünyada izimiz, eserimiz yok için bizi yoktan yaradan Allah Azze ve Celle'ye hamd sanalar olsun. Bize imanı, ihsanı, İslam'ı bahşeleyen Allah Azze ve Celle'ye hamd sanalar olsun. Özünü hamd elemeyi Rabbimiz bize öğretti ki Kur'an'da ilk sure olan Fatiha suresini Yaradanımız hamd ile başlayır. Elhamdülillahi Rabbil alemin. Alemlerin Rabbi olan Allah Azze ve Celle'ye hamd olsun. Özü ile başlayır ve bizim de her sohbetimize onun adıyla ona hamd ederek, onu tarif ederek başlamağı bize tavsiye edilir. Ve onun için biz her defa öz sohbetimize, hatırlatmağımıza, müzakiremize Rabbimizi hamd ederek. Çünkü o en güzel hamdleri, tarifleri hak eleyen O'dur. O Allah ki, Tebareke lezî biyedihil mulk ve huve alâ kulli şeyin qadîr. Tebareke, khiri çok olan, şanı uca olan, noksan sıfatlardan münezzeh olan, uca olan, azim olan. Tebareke lezî biyedihil mulk ve huve alâ kulli şeyin qadîr. O Allah ki, kullarına devamlı khir indirir, khir yağdırır. Mufidul khayrat, kullarına khiri indiren Allah. O Allah ki, Tebareke lezî biyedihil mulk. Mülk onun elindedir. Her şey onun elindedir. Her şey onun tasarrufatı altındadır. Ve huve ala kulli şeyin kadir. Ve sizin hamd elediğiniz, secde elediğiniz, özüne tevekkül elediğiniz, özüne arkalandığınız, özünden yardım istediğiniz Allah ve huve ala kulli şeyin kadir. O her şeye kadirdir. Ve huve ala kulli şeyin kadir. Allah Teala buyurur. Ellezî halakal mevte vel hayâte liyebluvekum eyyukum ahsenu amela. O Allah insanı yoktan var eledi. Ölümü ve hayatı yarattı. İnsan yokken onu yarattı. Ve öldürür ve dirildir. Ellezî halakal mevte vel hayâte. Öldüren O'dur. Eğer Allah takdir elemese hiç kes hiç kesin zannı alabilmez. Ellezî halakal mevte vel hayâte. Hayat veren O'dur. Eğer Allah Azze ve Celle evlat vermese hiç kes evlat verebilmez. Bes bizi ne için yarattı? لِنَبْلُوَكُمْ اَيُّكُمْ اَحْسَنُ عَمَلًا. Sizi imtihan elemek için. Hansınızın daha güzel amelli işleyeceğini imtihan elemek için Allah Azze ve Celle bizi bu dünyaya gönderdi. Ki Allah Teala buyurur. اِنَّا خَلَقْنَا الْاِنْسَانَ مِنْ نُطْفَةٍ اَمْشَاجٍ نَبْتَلِيهِ. Biz insanı kadın ve kişinin nütfesinin karışımından, o meninin karışımından yarattık. Ne için? نَبْتَلِيهِ. Biz onu imtihan ediyoruz. Bakın görek hansınız daha bu imtihandan daha güzel şekilde çıkarsınız. Hansınız daha güzel emel, salih işleyersiniz ki Allah Azze ve Celle'nin ahirette hazırladığı o ne gözün görmediği, ne kulağın eşitmediği o nimetlere nail olasınız. Ve huvel azizul gafur. Allah Teala başta ve huve ala kulli şeyin kadir. O senin secde elediğin Allah, senin arkalandığın Allah, özüne tevekkül elediğin Allah her şeye kadirdi dedi. Bu da ve huvel azizul gafur dedi. Yine de Allah Azze ve Celle mutlak güç sahibidir. Allah Azze ve Celle'nin gücüne karşılık koyabilen olmaz. Allah Azze ve Celle ol dediğinde herkes onun mani olabilmez. Ve o Allah ve huvel azizul gafur. Gafur mübalağalı ismi faildi. Normalde gafra bağışlamak demekti. Gafir bağışlayan. Gafur demek çok çok bağışlayan demekti. Ve huvel azizul gafur. O Allah çok çok bağışlayandı. La teknatu min rahmetillah. O günahta aşırı ceden o kullarıma söyle, gafur olan, günahları çok çok bağışlayan, rahman olan, rahim olan, Allah'ın merhametinden, Allah'ın bağışlanmasından ümitlerini kesmesinler, Allah Azze ve Celle buyurur. Ki Allah Teala buyurur,
الذي خلق سبع سماوات طباقا ما ترى في خلق الرحمن من تفاوت فارجع البصر هل ترى من فطور أقدير لن الله هل شيء جزيتان الله الذي خلق سبع سماوات طباقا يدقت سبع سماوات يدقت جويلر قط قط يرت ما ترى في خلق الرحمن من تفاوت O Allah'ın senet eserinde hiçbir eğrilik, hiçbir tat, hiçbir nüksan görebilmezsen, tapabilmezsen. مَا تَرَافِي خَلْقِ الرَّحْمَنِ مِنْ تَفَاوُدْ فَرْجِعَ الْبَصَرَ هَلْ تَرَى مِنْ فُطُورْ O zaman kaldır gözünü, bir bak Allah'ın yarattığına. Gör orada bir nüksanlık, bir eğrilik, bir halel. Görürsen mi? Hayır. ثُمَّ رَجِعَ الْبَصَرَ كَرَّتَيْنِيَنْ Yeniden kaldır bak gözünü, yeniden düşün, yeniden tefekkür eyle. Tekrar kaldırıp baksan da, defalarla baksan da, senin gözün orada bir noksan tapabilmeyesidir. Ve yorgun olduğu halde yine gözün aşağı inesidir. Ve lekad zeyyenne semâed dünya bi mesâbihe. Dünya semasını, dünyaya en yakın olan semayı, bi mesâbihe, o ulduzlarla bezedik. Ve ceallnâhe rucûmen lişşeyatîn. Ve sizin herden o ulduz akması değiller. Biz onları şeytanların veyahut şeytan olan zinlerin, meleşlerin müzakiresinden bir şeyler uğramak isteyerken biz onların arkasına atırık deyir Allah Azze ve Celle. O ulduz değil aslında. Ulduzdan bir parça yalovdu, bir oddu. Ve a'tedna lehum azabes sa'ir. Ve o şeytanlara, o şeytanların arkasını düşüp gedenlere. Ve a'tedna lehum azabes sa'ir. Ve onlara da ahirette çetin bir azap hazırladık. Ve lillezine keferu bi rabbihim azabu cehennem. Bugün dünyada Rablerini inkar edenlere. Allah'ı bırakıp da başka şeylere sitayiş edenlere, Allah'ın nimetlerinden üz çevirenlere, her şey bu dünyada diyenlere, namaz, oruç, bunlar sadece azlık ve susuzluktan başka bir şey değil, sabah yuksuzluktan başka bir şey değil diyenlere, namaz boş şeydi, oruç boş şeydi, ibadet boş şey diyenlere, وَالَّذِينَ كَفَرُوا بِرَبِّهِمْ عَذَابُ جَهَنَّمْ Rablerini inkar edenlere bir cehennem hazırladık. Onlar için sadece azap var. Onlar için sadece ateş var. Ve Allah Teala buyurur ve bi'sel masir. Orası ne pis bir dönüş yeridi. Ne pis bir ebedi kalacak yeridi. Ki Allah Azze ve Celle o cehennem ehlinden haber verir. İza ulku fiha o cehenneme atıldıklarında semi'u leha şehiqa ve hiye tafur. Ondan çok acayip uzun kulağın sesinden daha dehşetli olan bir ses eşitesiler. Ve o cehennem gayniyasıdır. Ve onun kaynamasından, uzun kulağın sesinden daha dehşetli bir nerilti çıkası cehennem ateşinden. Tekadü temeyyezu minel gayz. Cehennem dünyada içen, bir defa da olsun Allah'a secde edemeyen, Allah'a üz döndüren, Allah'ın nurunu söndürmeye çalışan, İslam'la mücadele edeyen Allah'ın düşmanlarını görür. Onlara gazabinden az kalsın cehennem çat çat geçsin. Tekadü temeyyezu minel gayz. Kullemâ ulkiye fîhâ fevcun se'alehum hasenetuhâ elem ye'tikum nezîr. Oraya her topluluk atıldığında, kafirler oraya gövüm gövüm, cemaat şeklinde ulu atıklarında cehennem ehli, yani cehennem zebanileri soruşasıdılar. Elem ye'tikum nedir? Size daha evvel bu ehvalı haber veren gelmedi mi? Size bir peygamber gelmedi mi? Size Allah'ın kitabı gelmedi mi? Size indiye kadar söyleyen olmadı mı ki Allah'ın size böyle bir azabı var? Ve onların cevabı ne olasıdır? قَوْلُوا بَلَا قَدْ جَاءَنَا نَذ۪يرٌ فَكَذَّبْنَا وَقُلْنَا وَقُلْنَا مَا نَزَّلَ اللّٰهُ مِنْ شَيْءٍ اَنْتُمْ اِلَّا فِي ضَلَالٍ كَبِيرٍ Elbette bize geldi. Bize onlar haber verdi. Bize ölüm var dediler. Ahiret var dediler. Allah'ın azabı var dediler. Allah'ın huzurundan durmak var dediler. Mehşer var dediler. Hesabınızı sormak var dediler. Bu amellerinizin karşılığı var dediler. Ama biz ne dedik? Allah hiçbir şey indirmedi. Ne Kur'an. Böyle bir şey yoktu. Siz nakıl danışsınız dediler. Biz ona dedik ki gidin işinizle meşgul olun. Siz büyük bir dalalettesiniz. وَقَالُوا لَوْ كُنَّا نَسْمَعُ وَنَعْقِلُ مَا كُنَّا فِي أَصْحَابِ السَّعِيرِ Eğer biz onları eşitseydik, biz Allah'a itaat etseydik, biz onların sözünü eşitip de düşünseydik, tefekkür etseydik, o zaman biz cehennem ehlinden olmazdık. فَاَعْتَرَفُوا بِذَنْبِهِمْ فَسُحْقَ لِأَصْحَابِ السَّعِيرِ Onlar öz günahlarını itiraf ederler. Onlar biz Allah'ı inkar edenlerden, Allah'ın Resulü'nü inkar edenlerden, İslam'ı üz çevirenlerden, arka çevirenlerden olduk dediler. فَسُحْقَلْ لِأَصْحَابِ السَّعِيرِ O zaman onların da artık cehennem ehlinin Allah'ın rahmetinden hiçbir payı olmayasıdır. Ve Allah Teala onlara diyesidir. Kesin sesinizi. Artık danışmayın. O cehennem ki min il yandırılır, kıpkırmızı renk alır. Sonra min indahal yandırılır, ağapak ağarır. Ondan sonra min indahal yandırılır, kapkara gezen zulmeti kömür haline gelir. Ve cehennemin de bir günü bizim min ilimizdi. O zaman oranın min ili de
hesaplayaq. Ki Allah təala buyurur: "İnnellezine yahşavna rabbahum bil gaybi lahum mağfiratun ve ecrun kebir." Ancaq Rəbbindən qorxanlara, Rəbbinə itaat edənlərə, Rəbbinə səcdə edənlərə, Allahın davasına qucaq açanlara, Allahın dininin bayrağını yüksəltmək üçün canı ilə, malı ilə çalışanlar, Rəbbindən qorxanlar, onlar üçün "İnnellezine yahşavna rabbahum bil gaybi lahum mağfiratun ve ecrun kebir." Allah onları bağışlayasıdır. Mağfiratun ve ecrun kebir. Ve Allah Azze ve Celle onların əməllərinin qarşılığını heç təsəvvür eləmədiklərindən daha böyük verəsidir. Ve Allah Teala buyurur: "Ve sirru qawlakum ev ejharu bih. İnnehu alimun bi zati's sudur." İstər gizli danışın, istər aşkar danışın, istər gizlidə İslamı ortadan qaldırmaq üçün, Allahın kitabını ortadan qaldırmaq üçün, İslam'a fərqli-fərqli tələlər qurmaq üçün istər aranızda fısıldaşın, istərsə bunu aşkar söyləyin. Allah Azze ve Celle alimdir, her şeyi biləndir. Qara qarışqanın, qaranlıq mağarada, qaradaşın üzərində addım səslərini bilə Allah Azze ve Celle biləndir və eşidəndir. İnnehu alimun bi zati's sudur. Və o sinələrin altında nə keçirsə onu da biləndir Allah Azze ve Celle. Ələ yə'ləm mən xalq və huvə latiful xabir. Və Allah təala buyurur: "Latif və xabir olan, her şeyi bilən Allah yaratdığını bilməyəsidir mi? Kainətdə nə varsa, göylərdə nə varsa, gördüyün nə varsa, o hamısını yaradan Allah Azze ve Celle'dir. Və hər şeyi yaradan Allah Azze ve Celle bundan xəbərdar olmayasıdır. "Huvəllədi cəalə ləkum lə-ardə zəlulən fəmşu fi mənakibəhə və kullun min rizqih və iləyhin nüşur." Allah Azze ve Celle yeri sizə itaət çərəsində qıldı. Yeri sizin xidmətinizə verdi. O zaman gəzin, dolaşın. Amma bunu unutmayın ki, diriliş onadır. Dönüş onadır. Mərciyəmiz yenə Allahadır. Bundan qaçışımız yoxdur. "Əəmintum mən fissəməyi əən yəxsifə bikum l-ardə fəidə əhiyyə tamur." Göy əhli, o mələklər sizi yerin dibinə batırmağından əmin mi oldunuz? Allah Azze ve Celle hal-hazırda bizi yer üzərini sakit bir minik kimi eləyibdir. Öz oxu ətrafında neçə min kilometr 5 saatdə fırlanır. Amma biz onu hiss eləmirik. Və Allah təala buyurur: "Əgər yer çalxalansa, üzərindəki hər şeyi atsa və sizi yerin dibinə keçirsə, sizin Allahın bu əzabından qurtaran bilisi varmı? Allahın bu əzabından əmin mi oldunuz? Və sizin bu Allaha qarşı olan üsyanınız, sizin Allahın dininə qarşı olan döyüşünüz, mücadələniz, Allaha baş qaldırmağınız, Allahın huzurunda əyilməməyiniz səbəbi nədir? Nədən əminsiniz? Əmintum mən fissəməyi ən yəxsib bikum l-ardı fəidə hiyə tamur. Əm əmintum mən fissəməyi ən yürsələ aleykum hasibə fəsətə'ləmuna keyfə nədir? Yoxsa göy əhlinin sizin üzərinizə od yağdırmağından əmin mi oldunuz? Yəni elə zənn eləyirsiniz ki, Allah Azze ve Celle sizin bir üsyanınıza qarşılıq, sizin bu inkarınıza qarşılıq sizin üzərinizə od yağdırmaz mı? فَسَتَعْلَمُونَ كَيْفَ نَذ۪يرُ. O əzabı görəndən sonra və yaxud Allah Azze ve Celle'nin sizə ahirət əzabını verəndən sonra həqiqətən də oyanmaq, əzabı görməyin olduğunu o zaman biləsiniz. Sizdən əvvəl də Ad qovmu, Səmid qovmu, Lut qovmu, sizdən əvvəl də onlar İslamı yalanladı, Allahı yalanladı, peyğəmbərlərini yalanladı. Siz görmədinizmi onların bəzilərini suya qərq elədik, bəziləri üzərinə daş yağdırdıq, bəzilərini səslə həlak elədik, bəzilərini küləklə həlak elədik. Ki Allah Azze ve Celle bizə öz kitabında bunu xəbər verir. Bundan əvvəl görmədinizmi Allah Azze ve Celle əvvəlki qovmları nə hala gətirdi? O əzabın sizin başınıza gəlməyinizdən o zaman əmin misiniz? Əvələm yərav ilət-tayr fəvqəhum səffətə və yəqbidin mə yumsikuhunə illər-rəhmən innəhu bikulli şeyin basir. Və başınızı qaldırın bir baxın. Göy üzündə uçan quşlar qanadlarını açırlar və bağlayırlar. Onların o göydə öz başına uçduqlarını zənn eləyirsiniz. Mə yumsikuhunə illər-rəhmən. Onları saxlayan, havadan yerə düşməyə qoymayan Allah Azze ve Celle-dir. Allah Azze ve Celle hər şeyi görəndir. İnnəhu bikulli şeyin basir. Mümini də görür, şafiri də görür. Ey qulum, ey mümin qulum, sən gizlidə Allah Azze ve Celle'nin səni görmədiyini zənn eləmə. Sabah sən o Allah Azze ve Celle'nin huzuruna çıxasın. Sabah Allah Azze ve Celle'nin huzurunda utanmamaq üçün səni utandıracaq işlərdən, günahlardan uzaq dur. Ki sabah o gün, məhşər günündə, Allahın huzurunda, hər kəsin önündə, ki Allah təala buyurur, biz əvvəlkiləri, ta Adəm aleyhissalamdan, son insana qədər hər birini o gün məhşərdə biz cəm eləyəsik. Və o gün hər kəsin günahı ortaya çıxasıdır. Və o gün utanmamaq üçün sən Allah məni görmür deyə zənn eləyib də günah işləmə. Allah təala buyurur, onlar Allah Azze ve Celle'nin o kafirlərin, zalimlərin işlərindən qafil qaldığını mı zənn eləyir? İnnəhu bi kulli şeyin basir. O hər şeyi görəndir. İnnəhu bi kulli şeyin alim. O hər şeyi biləndir. Əmmən həzəl-ləzi hüvə cündün ləkum yansurkum min dunir rəhmən. O putlara sitayiş eləyən,
Bu gün inəyə, müəyyənməyən şeylərə, öz əlləriylə düzəltdikləri şeylərə sitayiş eləyənlər, Allaha ortaq qoşanlar, Allahdan başqasını özünə idah eləyənlər, Allahın əzabı gələndə o həmin putlar mı onlara yardım eləyəsidir? Allah onları yerin dibinə batıranda o putlar mı onlara yardım eləyəsidir? Allah Azze və Cəllə əzabı heç bitməyən cəhənnəmə onları atanda onların ibadət etdikləri ilahlar mı onlara yardım eləyəsidir? Xeyr. İnil kafiruna illə fi qurur. Bu gün bəlkə də müsəlman Avropaya, kafirlərin yaşadığı həyata, onların zənginliyinə bəlkə də qibtə eləyir. Amma Allah təala buyurur, ey qullarım, ey müsəlmanlar, ey müminlər, o kafirlər sadəcə aldanış içərisindədirlər. O kafirlər sadəcə aldanış içərisindədirlər. Onlar faniyə aldanıb, baqini arxalarına atıflar. Halbuki Allah təala buyurur, İnnə həulə yuhibbuna l-acilə və yədəruna vəraəhum yəvmən səqilə. Onlar, o dünyanı quzaqlayanlar, dünya sevgisini tam qəlblərini ortaya qoyublar və dünya üçün nəyə var çalışırlar. Amma arxalarına ağır bir gün bıraxıblar. O da ahirətdir. Əbədi bir həyatı ya cəhənnəm olasıdır, kafirlərin onsuz da həyatı cəhənnəmdir. Və müminlərin həyatı inşallah ki, cənnətdir. Allah təala buyurur, Əmmən həzəl-ləzi yərzuqukum in əmsək rizqah, bəlləcü fi utuvu və nufur. Allah ruzisini kəssə, Allah yağmuru kəssə, yer üzərisindən nəbatat bitirməsə, buğda bitirməsə, arpa bitirməsə, bulquru bitirməsə, düyü bitirməsə, sizin ruzini Allah azəcə bütün kəssə, heyvanların hamısının canını alsa, quşların hamısını məhv eləsə, dənizlərin suyunu çəksə, dənizlərdən balıqların hamısını məhv eləsə, o zaman sizə ruzini verən kim olar? Sizə ruzini gətirən kim olar? Sizə inədən buğdanı bitirən kim olar? Sizə yaxşı yağdıran kim olar? Sizə qarı yağdıran kim olar? Sizin ağaçlarınıza meyvə verən kim olar? Bəlləcü fi utu və nufur. Amma Allahın bu qədər ayətlərinə baxmayaraq, onlar yenə də günahlarına davam elədilər ki, daha da ölər getdilər ki, getdilər. Ki Allah təala buyurur, Əfəmən yəmşi mükübbən alə vəcihi əhdə, əmən yəmşi səviyyən alə sıratı müstəqim. Yolda yıxla yıxla, üzü üstə düşə-düşə gedən, yoxsa düz olaraq, beli diş bir şəkildə, başı diş bir şəkildə gedən, mi daha xeyirlidir, yoxsa üzü üstə yıxla yıxla gedən? Ahirətdə üzü üstə cəhənnəmə düşən, mi daha xeyirlidir, yoxsa başı diş bir şəkildə Allahın cənnətinə gedən? O zaman sən düşün, hansının daha xeyirli olduğunu özün qərar ver. Ki bu da bir günəş kimi aydındır. Təbii ki, düz bir şəkildə, yıxılmayan, sırat-ı müstəqimdə, doğru yolda, düz gedən daha xeyirlidir. Mümin kafirdən daha xeyirlidir. Cənnət cəhənnəmdən daha xeyirlidir. Allaha ibadət eləmək, puta ibadət eləməkdən daha xeyirlidir. Ki sağ yol həm dünyada, həm axirətdə xoşbəxtlik olur. Sol yol həm dünyada, həm də axirətdə zillət olur. Ki Allah təala buyurur, قُلْ هُوَ الَّذِي أَنْشَأَكُمْ وَجَعَلَ لَكُمُ السَّمْعَ وَالْأَبْصَارَ وَالْأَفْئِدَةَ قَلِيلًا مَا تَشْكُرُونَ O Allah sizi yoxdan var elədi. O Allah Azze ve Celle sizi öncə nütfə, sonra laxtalanmış qan, sonra çiğnənmiş ət, sonra sümüyü geydirdi ətə. Mələk Allahın izniyle ruh üflədi. Sizə görən göz və işidən qulaq verdi. وَجَعَلَ لَكُمُ السَّمْعَ وَالْأَبْصَارَ قَلِيلًا مَا تَشْكُرُونَ Amma ey qullarım, bəs nə az şükür eləyirsiniz? Allahın nimətlərinə olan küfrünüz şükrünüzdən daha çoxdur. قُلْ هُوَ الَّذِي ذَرَأَكُمْ فِي الْأَرْضِ وَإِلَيْهِ تُحْشَرُونَ Ve sizi yer üzerine yayan Allah Azze ve Celle'dir. وَإِلَيْهِ تُحْشَرُونَ Allah Azze ve Celle nesidir ve baştan beri hatırladık. وَإِلَيْهِ تُحْشَرُونَ Ama dönüşünüz onadır. Ahireti unutmayın. Ahireti unutmayın. Dünya hayatı kısadır. Ölüm var, ahiret var, mahşer var ey kullarım. Ahireti unutmayın. Dönüş Allah'adır. Amellerinin hesabı var. قُلْ اِنَّمَ الْعِلْمُ عِنْدَ اللّٰهِ وَيَقُولُونَ مَتَى هَذَا الْوَعْدِ اِنْ كُنْتُمْ صَادِقِينَ Ama Allah'ı inkar eleyen, ahireti inkar eleyen, ölümden sonra dirilmeyi inkar eleyen, cenneti cehennemi inkar eleyen, kıyameti inkar eleyen değiller ki o zaman bu dediğiniz ahiret, cennet, cehennem, kıyamet ne vakti? Eğer hakikaten Allah'ın bu azapları varsa o zaman bize göndersin deyir. Kafir. Allah Teala buyurur. قُلْ اِنَّمَا الْعِلْمُ عِنْدَ اللّٰهِ وَاِنَّمَا اَنَا نَذ۪يرٌ مُب۪ينٌ Ey Resulüm, ey Muhammed sallallahu aleyhi ve sellem. De ki, ben sadece Allah'ın kullarını korkudanım. Yani onları uyandıranım. Onları tənbih edənəm. Qul innəməl ilmü indəllah. Amma ahirət nə vaxt olasıdır? Qiyamət nə vaxt qopasıdır? O hər şey bilən, alim olan, alləm olan Allah Azze və Cəllənin yanındadır. O bilir bunu sadəcə. Fəlləmmə rəəhu zülfətən siyət vücuhu ləzine kəfəru və qilə hədə ləzî kuntum bihi təddəun. O gün Allahın əzabını haqq eləyənlər, Allahın mümin qullarını lağa qoyanlar, onlar ilə istihza eləyənlər, Allahın kitabını ayaqlarının altına atanlar və yaxud yandıranlar, Allahın dini yer üzərinə yayılmasın deyə əllərindən gələni eləyənlər. Fələmmə rəəhu zülfətən siyət vücuhu ləzine kəfəru. O gün o kafirlərin,
Allah'ın əzabını, o cəhənnəmi gördükdə üzləri qafqara boğulasıdır. Qorxudan düşəsidir. Baqilə hədəlləzi kuntum bihi təddəun. Bax, bu dünyada ikən sizə deyilən əzab budur. Bu dünyada ikən siz deyirdiniz, əgər həqiqətən Allahın əzabı haqdırsa, o zaman göndərsin, yağdırsın başımıza. Bax, sizə vəd olan əzab budur. Qul əraeytum in əhləkənə Allahu əmmə'i əv rəhmənə فَمَنْ يُجِيرُ الْكَافِرِينَ مِنْ عَذَابٍ أَلِيمٍ Müslümanın ən birinci düşmanı kafirdir. Kafir həmişə istəyir ki, Müslüman yer üzərinə silsin, həlak eləsin. Bundan ötürü bəzi xəstəliklər, müəyyən-müəyyən şeylər çıxarırlar. Və eyni şəkildə Allah sallallahu aleyhi və sələm də öldürmək istəyirdilər. Ona tabi olanları da ortadan qalxmağını istəyirdilər, yox olmağını istəyirdilər. Ki Allah təala buyurur, قُلْ أَرَأَيْتُمْ إِنْ أَهْلَكَنِيَ اللَّهُ مَعِيَ أَوْ رَحِمَنَا Allah azze ve celle bizi istər həlak eləsin və yaxud Allah azze ve celle mərhəmət eləyər inşallah. Və yaxud mərhəmət eləsin. Amma kafirləri Allahın əzabından qoruyan kim orasıdır? وَمَنْ يُجِرُ الْكَافِرِينَ مِنْ عَذَابٍ أَلِيمٍ Kafirləri Allahın ələm verici, şiddətli əzabından qoruyan kim orasıdır? قُلْ هُوَ الرَّحْمَنُ آمَنَّ بِهِ وَعَلَيْهِ تَوَكَّلْنَا Siz deyin ey qullarım, sen söyle ey Muhammed. قُلْ هُوَ الرَّحْمَنُ آمَنَّ بِهِ Biz ona iman elədik, o Rahman olan Allah'a. Biz Allah'tan başkasını heç vaxt üzrünə başımızı qoymarıq. Biz Allah'tan başkasını Rahmandan başkasını özümüzə ilah eləmərik. Biz bununla fəxr eləyik. Qul huvar rahmanu amanna bihi. Biz ona iman elədik. Və aleyhi təvəkkəlna. Siz bizi nə qədər tuzaq qursanız da, siz bizi nə qədər tələyə salsanız da, siz nə qədər Allahın dini üçün çalışanları bu yoldan uzaqlaşmaya çalışsanız da, və aleyhi təvəkkəlna. Biz alim olan, hər şeyi bilən, hər şeyi görən, hər şeyi yaradan, qadir olan, hər şeyi cüzü yatan, və təvəkkəl aləl hayyi lə yəmud. Heç vaxtı ölməyən, hər zaman diri olan o Allaha təvəkkül elədik. فَسَتَعْلَمُونَ مَنْ هُوَ فِي ضَلَالٍ مُبِينٍ O gün o insanlar, həmin o kafirlər, zalimlər, فَسَتَعْلَمُونَ مَنْ هُوَ فِي ضَلَالٍ مُبِينٍ Hani onlar bu gün dünyada deyirlərdi. Əşkədə özəl sənət tap, özəl iş tap. Bu nədir? Və yaxud İslamı inkar eləyirlərdi. Boş işlərlə məşğul olma deyənlər, o zaman biləcəklər ki, həqiqi böyük dalalət içərisində, azğınlıq içərisində aldananlar haqq ilə batilin nə olduğunu biləsidirlər. Və o zaman böyük dalalətin nə olduğunu onlar biləsidirlər. Allah təala son vaxt buyurur ki, قُلْ أَرَأَيْتُمْ إِنْ أَصْبَحَ مَاءُكُمْ غَرْرًا فَمَنْ يَأْتِيكُمْ بِمَاءٍ مَعِينٍ Bir gün səhər oyansanız, görsəniz, dənizlərdə su səkilif, kanallarda su səkilif, artizanlarda, bulaqlarda su səkilif, heç arada su yoxdur. Allah hamısını yerin dibinə çəkib. وَمَنْ يَأْتِيكُمْ بِمَاءٍ مَعِينٍ Sizə axar suyu kim gətirəsidir? Allahdan başqa. Allah Azze ve Celle bu ayətləri, göyün yaradılmasını, göyün ulduzlarla bəzələnməsini, şeytanların o alavlarla qovulmasını, göyün dirəsi olaraq yadılmasını, ruzinin verilməsini, ruzinin kəsilməsini, suyun çəkilməsini, Allah Azze ve Celle bizə hamısını ibrət alaq deyə, düşünək deyə, Allaha olan imanımız daha da artsın. Və ahirəti Allah Azze ve Celle bizə tez-tez xatırlatması, cəhənnəmi xatırlatması, cənnəti xatırlatması, məhşəri xatırlatması ki, dünyanın məşğuliyyəti bizi Allahı, Və ona dönüşümüzü unutmasın deyə Allah Azze ve Celle bizim kitabımızı bizə hidayət olaraq göndərir, xatırladıcı olaraq göndərir. Ki Allah təala buyurur, فَذَكِّرْ فَإِنَّ ذِكْرَ تَنْفَعَ الْمُؤْمِنِينَ Xatırlatmaq müminlərə fayda verir. Xatırlatmaq Allah ilə qulları arasındakı bağı daha da möhkəmləndirir. Və bugün Quran bizlə Allah arasını bağlayan bir vasitədir, bir kitabdır. Bizə verdiyi nəsihət qaynağıdır. Həm Allah Azze ve Celle o kitabında bizə cənnəti xatırladır, cənnətə bizə şövq eləyir. Həm də cəhənnəmi xatırladır, cəhənnəmdən çəkindirir ki, ey qullarım, rəhman olan, həlim olan, rəhim olan Allah istəmir müminlər orada yansın günahlar səbəbi ilə. Və bizim üzərimizə düşən odur ki, bu dünyada təmizlənək, təmizlənməyimiz o ateşi, dünya ateşindən 70 dəfə çox olan o cəhənnəmə qalmasın. Üzərimizə düşən günahlardan çəkinmək, əgər günaha düşdüksə, həmən Allaha sıbqı ürəkdən tövbə eləmək və Allahın üzərimizə vacib qıldığı ibadətləri nafilələrlə bəziyərək Allaha itaat içərisində olmaq və əməllərimizi edərkən sadəcə qarşılığını Allahdan gözləmək və iman üzrə də köçməyi davamlı Allahdan istəmək və inşallah Allah Azze və Celle bizi o geniş olan o rəhmətinə, məğfirətinə, o cənnətinə mübtəla qılar inşallah. Allah sizi də, məni də eşitdiklərimizdən Allahın kitabı ilə, Allahın və Rasulunun sallallahu aleyhi və səlləmin razı qaldığı şəkildə əməl eləyib Rabbimizə və onun Rasuluna və onun əshabına qovuşmağı hər ününüzə nəsib eləsin. Və axirü da'van elhamdülillahi rabbil aləmin. Subhanallah və bihamdülillah, subhanallah və bihamdülillah, əşhədə və lə iləhə illəllah, əstəğfiruka və ətubu iləyk.